Biz hal-hazırda Azərbaycanın və Bakı şəhərinin ən qədim diyarlarından biri olan İçəri şəhərdə burada Abadın mağazasından tanış olursunuz. Burada Azərbaycanın bütün ucqar nöqtələrindən olan əl işləri nümayiş etdirilir. Layihənin özəlliyi ondan ibarətdir ki, bu əl işləri olmaqla yanaşı, həm də ki, qiymətləri də ki, vətəndaşlar özləri müəyyən edirlər və ödənişlər sırf vətəndaşların özlərinin hesablarına daxil olur. Avropa Birliyinin təşəbbüsü ilə və yardımı ilə bizə texniki, maliyyə və treyning dəstəkləri, ekspert dəstəkləri göstərilir. Avropa İttifaqı tərəfindən göstərilən yardım və bizim iki tərəfli əməkdaşlığımızın nəticəsi olaraq Azərbaycan regionları inanıram ki, daha çox inkişaf edəcək və daha çox az təminatlı insanlar öz vəsaitləri ilə öz gələcəklərinə daha inamla baxa biləcəklər.